Media Forum'un qonaqları ilahiyatçı dini ekspert Elşad Miri və ilahiyatçı Şahin Həsənlidir. Mövzumuz dini, İslam dinini necə təbliğ etməli? Əvvəlcə mövzuya ümumi xahiş edirəm, yanaşaq ümumi bir baxış, baxışınız necədir bununla bağlı danışaq. Şahin müəllim, buyurun. Yəni təbliğ müsəlmanların vəzifələrindən biridir və Quranın təqdim elədiyinə, Quranın buyurduğuna əsasən Peyğəmbərin də vəzifəsi dinin təbliğ olunmasıdır. Yəni Peyğəmbərin missiyası məhz təbliğ eləməkdən ibarətdir. İnsanları doğru yola hidayət eləmək, doğru yola yönəltmək. Və bu təbliğin də təbii ki, müəyyən bir metodları olmalıdır. Müəyyən üsullarla, üsluplarla insan təbliğ eləməlidir, insanları dinə dəvət eləməlidir. Və bu metodlar da Quranda bəyan olunur. Quranın bir ayəsi var, Allah buyurur ki, insanları Rəbbinə doğru çağır, hikmət və gözəl nəsihət yoluyla, gözəl moizə yoluyla. Yəni, dəvət hikmət əsasında olmalıdır, ağla və məntiqə əsaslanmalıdır, rasional tərzdə insan insanları digərlərini haqqa, həqiqətə dəvət eləməlidir. Yəni, dəvəti məntiqi dəlillərlə əsaslandırmalıdır. Ona görə də ilk olaraq dinin təbliği məhz ağla və məntiqə söykənməlidir. Əgər ağla və məntiqə əsaslanmasa hər hansı bir əqidə onun yaşaması mümkün deyil, davam eləməsi mümkün deyil. Hikmət bu nəzərdə tutulur. Digər tərəfdən buyurur ki, gözəl nəsihət yolu ilə insanlara haqqa dəvət elə. Yəni, insanlarla kobud tərzdə danışma, insanlara dini sevdirməyə çalış və bu da ancaq gözəl əxlaqla, insanlarla mehrivan danışmaqla mümkündür. Yəni, din təbliğinin bir çox yolları var, o barədə ətraflı danışmaq olar və din təbliğində ən önəmli xüsusiyyətlərdən biri də mənim zənnimcə din təbliğinin müasir zamanın tələblərinə uyğun olmasıdır. Yəni, din zamana uyğunlaşır mahiyyət etibarilə. Sadəcə olaraq din təbliğ edən insanlar, dinin təbliğatçıları məhz dini yaşadıqları zamanın tələblərinə uyğun, yaşadıqları zamanın dilində təbliğ eləməyi bacarmalıdırlar. Ümumiyyətlə, din birinci növbədə təbliğ eləməkdən ötəri insanın özünün yaşayaraq təbliğ eləməyi ən gözəldir. Çünki bir insanla qarşılaşdığından zaman birinci təbii ki, onun zahiri görkəminə danışığından əvvəl fikir verilir insanlarda. Sonra insan danışandan sonra, o necə ki, Əli radiyallahu anh dediyi bir söz var, deyir, insan söz sənin əsrindir. Ağızdan çıxdıysa sən onun əsri olursan. Yəni ona görə birinci növbədə insan həqiqətən həm görkəmi ilə, həm davranışı ilə, həm etik qaydaları ilə bunu təbliğ eləyir, özlərinə göstərir. Daha sonra oturub danışmağa başladığınız zaman artıq o insanın ağzından çıxan sözün həqiqətən hansı formada təsir eləyə biləcəyi müşahidə olunur. Çünki məsələn bir şey deyim, mən peyğəmbərlərlə bağlı deyiləndə Quran ayələrində deyir ki, onların öz aralarından deyir çıxartdıq. Yəni kənardan gələn bir insan deyildi. İnsanların tanımadığı bir şəxslər olmayıb. Yəni onlar öz gözlərinin qabağında böyüyən Abdullahın oğlu Muhammədi daha sonra 40 yaşdan gəlir peyğəmbərliyi təbliğ eləməyə başlayanda ona heç bir zaman başqa söz demirlər. Ona məsələn yalancı deyə bilmirlər. Ona xəyanətkar deyə bilmirlər. Başqa söz tapa bilmədiklərinə görə sehirbaz deyirlər, kahin deyirlər, dəli deyirlər və s. Amma bilirdilər ki, peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve sellem ömründə heç bir zaman yalan danışmayıb. Və ona görə heç bir zaman yalancı deyəmirdilər. Bilirdilər ki, heç bir zaman əxlaqsızlıq eləməyib. Ona görə ona başqa bir söz tapıb deyə bilmirdilər. Peyğəmbərimizin peyğəmbərliyini bilirdilər, inanırdılar. Sadəcə olaraq müəyyən tayfabazlıqdır, müəyyən deyək ki, səbəblərə görə onu qəbul edə bilmirdilər. Amma halbuki Peyğəmbərimiz ən gözəl şəkildə təbliğ eləyən insan idi. Məsələn, Allah Quran-ı Kərimdə peyğəmbərlərdən misal verəndə deyir ki, Musaya deyir ki, ey Musa, get zalim Firona təbliğ elə, dəvət elə, deyir, amma onunla yumşaq rəftar elə, yumşaq davran. Yəni, zalimin yanına gedirsən, ancaq onunla mülayim davranacaqsan. Hətta Quran-ı Kərimdə başqa bir ayəsində Peyğəmbərimiz, sonuncu Peyğəmbərimiz Muhammed s.ə.və deyilir ki, deyir, sən əgər qaba və sərt olsaydın, ətrafındakılar dağılışıb gedərdilər. Onun görə təbliğdə birinci növbədə həqiqətən təbliğin birincisi elədiyi məsələni çox gözəl bilmək, yaşamaq, yaşatmaq, ondan sonra əməlinlə təbliğ eləyəndən sonra dilinlə onu insanlara düzgün şəkildə çatdırmaq lazımdır. Çatdırdığın şəxsin də özünün başa düşəcəyi dildə izah eləmək lazımdır. Sizə bir misal deyim. Məsələn, gəlib bəzən Peyğəmbərimizə soruşurdular ki, əməllərlə yaxşı hansıdır? Birində deyirdi ki, Peyğəmbərimiz həmin şəxsə anana qarşı yaxşılıq eləməyin. Başqa biri soruşurdu, deyirdi ki, qonşunla xoş rəftar eləməyin. Başqa biri gəlib soruşurdu, deyirdi gecə namazdan qılmağın. Yəni bu nə idi? Bu həmin insanın
Peygamberimiz insanları tanıyırdı. Psixoloji cəhətdən də məsələyə yanaşırdı və bilirdi ki, bu adamın hansı problemləri var. Ona görə həmin o məsələsini aradan qaldıraraq onu dəvət eləyirdi. Peygamberimizin hətta həyatı ilə bağlı çoxlu uydurmaya bənzəyən hədislər, hadisələr, hekayətlər danışırlar. Bax, bu da bəli, insanların istər-istəməz şübhə yaradır da. Normal ağılda elə bəzən hekayətlər quraşdırırlar ki, normal ağılda insan bunu qəbul eləyə bilmir. Bax, bunları aradan qaldırır. Baxın, Qızılcür xanım, ən böyük problemlərdən biri budur. Ən böyük problemlərdən. Biz Peyğəmbəri elirik bəşər üstü, fövqəl bəşər bir insan. Və onu elirik əl çatmaz bir insan. Məsələn, Peyğəmbərimizdən bir misal gətirdiyimiz zaman, deyirlər ki, o Peyğəmbər idi. Xeyr, o insan idi. Onun peyğəmbərliyi Allahın vəhyini insanlara çatdırmasında idi. Məsələn, peyğəmbərə, Muhammedə, Abdullahın oğlu Muhammedə Allahın elçilik vəzifəsi veriləndə həmin oranın əyan əşrəfi, yəni müəyyən nüfuzlu şəxsləri etiraz edirdilər ki, niyə məhz peyğəmbərlik, məsələn, Taifdəki filan zənginlərə verilməli deyildimi? Və yaxud da niyə məhz belə Abdullahın oğlu Muhammedə verilir, başqa deyək ki, Allah mələk göndərməli deyildimi? Allah bunun cavabını verir. Yəni, bunlar bir hilə işlədirlər. Yəni, sabahlarım onlara təsəvvür edin, bir mələk gəlmiş olsaydı, biz yeyirik, içirik, oruc açırıq, kədərlənir, hüzünlənir, sevinirik və s. Amma mələkdə bunların heç biri olmur. Olmadığı zaman ona deyiləcək ki, sən mələksən, başa düşmərsən. Yəni o, heç bir zaman bizə nümunə ola bilməzdi. Ailə həyatı qurmur, evlənmir, sonra nə bilim, müəyyən çətinliklər və s. olmur. Çünki bir növ, ancaq onun məqsədi, bir məqsədi var idi ki, Allahın buyruqlarını tamamilə yerdən yetirmək. Amma Allah neynədi? Allah deyir ki, Abdullahın oğlu Muhammedi öz aralarından tanındıqları insan bilirdilər kimdir. Uşaqlığı necə keçib, gəncliyi necə keçib, kimlə evlənib, övladları kimdir, hər şeyini bilirlər. Ticarətdə necə olubdur. Amma ona görə də Allah deyir, onların öz içindən çıxar və ona görə də bizim üçün nümunə olan Peyğəmbərimizdir. Onda Usvatun Həsən, ən gözəl deyir, onda məsələn, əxlaq nümunələr var deyir. Ondan sonra başqa deyir ki, aləmlərə rəhmət olaraq göndərdi. Yəni bu nədir? Biz Peyğəmbərimizdən insan olaraq nümunə götürə bilirik. Bilirik o nələr çəkib, nələr yaşayıbdır. Ona görə bunun fərqli fikirləşənlər, ay nə bilim Peyğəmbərlə insanlar arasındakı fərqlər, nə bilim Peyğəmbərin güya uçmağı, güya heç bir zaman yatmamağı, güya Peyğəmbərin nə bilim mürgüləməməyi, sonra yox, bunlar Allaha məxsus olan sifətləri Allahdan elə bil oğrayaraq insanlara verməkdir ki, bu da tamamilə yanlış bir şeydir. Məsələn, Peyğəmbərin üzr istəyirəm, məsələn, Peyğəmbərin tamamilə günahsız olması və s. Bu cürə absurd fikirləri insanlara aşılamaqla Peyğəmbəri biz özümüzə nümunə ola biləcək şəxs qismindən ayırıb, nümunə ola bilməyəcək şəxslər kateqoriyasına daxil eləmiş oluruq. Elşad müəllim, siz nə fikirləşirsiniz? Məsələn, Elşad müəllim deyir ki, Peyğəmbərin tamamilə günahsız olduğunu deyirlər. Yəqin demək istəyirsiniz ki, bu da həqiqətə uyğun ola bilməzsə, o da insandır. Günahsız belədir, onu gəlin altına xətcəcəkdəyim. Peyğəmbərin Allahın elçilik vəzifəsini yerinə yetirərkən heç bir günah yoxdur. Ümumiyyətlə, Quran kəndə də konkret ayə var ki, sənin keçmiş və gələcək günahların bağışlanmışdır. O mənada demirəm. İnsan olaraq səhv eləyə biləcək məsələdir. Məsələn, indi nə qədər qəbul olunur olmaz. Məsələn, Quran kəndə konkret ayə var. Əbəsə surəsi. Əbəsə və təvəllə əncə əhləhəmə. Üzünü çöndərdin deyə. Yəni, bir kör gəlir. Amma kör gəlir. Və həmin vaxtı Peyğəmbərimiz əyan əşrəflə söhbət eləyəndə üzünü çöndərir. Onlara amma məsələn dini anladırdı. Orada məsələn Peyğəmbərimizin özü Allah tərəfindən tənqid edilir ki, o cürə eləmə. Bəlkə o onlardan daha yaxşıdır deyə. Ümumiyyətlə, dində xurafatın dinə vurduğu zərbə çox böyükdür. İnsanlar bəzən dini xurafatla qarışdırırlar. İstər Peyğəmbər, istər Həzrət Əli ilə bağlı, istər digər insanlarla bağlı. Bəzən həqiqətlə uyğun olmayan, həqiqətə uyğun olmayan, çox şişirdilmiş sözlər danışılır və belə deyək, bu cəhətdən də düşünən ziyalı insanların gözündən düşür dini dəyərlər. Yəni, əsasən bəzən dinini təbliğ edən insanların bəzilərinin savadsız xurafata meyilli olması, bu, belə deyək, ümumiyyətlə, din haqda yanlış təsəvvürün yaranmasına gətirib çıxarır və xüsusilə də gənc nəsildə dinə qarşı bir inamsızlıq yaradır. Yəni, əslində, bayaq da dediyimiz kimi, din təbliği ağla və məntiqə əsaslanmalıdır. Dinin əsas prinsipləri Peyğəmbər məntiqlə əsaslandırırdı. Peyğəmbər, belə deyək, özündən hansısa bir yuxu nəql eləyib, hansısa bir ağla sığmayan bir şeylər vasitəsilə dinini təbliğ eləmirdi. Hətta, məsələn, Peyğəmbərin o övladı dünyadan köçəndə günəşin tutulması hadisə
hadisəsi var. Yəni günəş tutulur və insanlar bunun peyğəmbərin övladının ölməsi ilə, dünyasının dəyişməsi ilə əlaqələndirir. Peyğəmbər dərhal minbərə çıxıb və deyir ki, günəşin tutulmasının mənim övladımın vəfatı ilə heç bir əlaqəsi yoxdur. Bu təbii bir hadisədir. Yəni hətta belə susmağı ilə belə insanların xurafata yönəlməsinə razılıq verə bilmir. Əslində bu belə zahirən baxdıqda peyğəmbərin xeyrinə olan bir baxış idi. İnsanlar belə düşünür ki, peyğəmbərin hörməti Allah yanında çoxdur. Amma peyğəmbərin dəvətində belə məsələlərə ehtiyac yox idi. Çünki elm inkişaf elədikcə onsuz da günəş tutulmanın adi bir hadisə olduğu üzə çıxacaqdı. Peyğəmbər gələcəyi düşünərək, məntiqə ağla söykənərək təbliğ eləyir. Amma burada biraz mübahisəli məsələlər var. Peyğəmbərin məsumluğu ilə bağlı. Yəni burada müəyyən məzhəblərin də fərqli yanaşması olur, müəyyən alimlərin də fərqli yanaşması olur. Mənim şəxsən görüşümə bizim etiqadımıza əsasən peyğəmbər doğulduğu gündən dünyadan köçənə qədər məsum bir şəxsdir. Günahdan sığortalanmış bir şəxsdir. Və əslində Quranda nümunə ayəsi ki var. Allah buyurur ki, səni biz nümunə qərar verdik. Bir sadə bir misal deyim. Yəni bir uşaq şagird nümunəyə əsasən hərfləri yazmağı öyrənir. Nümunənin özündə səhv olarsa əgər şagird hərfləri səhv yazarsa onu qınamaq olmaz. Çünki nümunə özü səhv idi. Peyğəmbər insanlığa nümunədir deyə onda o hər hansı bir nöqsanlardan təmiz olmalıdır. İnsanlığın etalonu, insanlıq nümunəsi olmalıdır. Təbii ki, bu onu ilahiləşdirmək demək deyil. O insandır, amma kamil insandır. Hər baxımdan insanlara nümunə ola biləcək insandır. Və o Quranda olan bəzi ayələr, yəni fərqli təfsirçilərin fərqli yanaşması var ki, onlar bəziləri deyir ki, bu peyğəmbərə aid deyildi ümumiyyətlə. Yəni yanında olan bəzi səhabələr aid idi. Yəni peyğəmbər məsum olmaqla bərabər, insanlara nümunə olmaqla bərabər eyni zamanda insan idi. Bunu unutmaq lazım deyil. Və əslində biz peyğəmbəri böyütmək istəyib hansısa bir həqiqətə uyğun olmayan hadisələr özümüzdən uyduruqsa, bu əslində dinə qarşı bir təhqirdir. Belə deyək, əslində o peyğəmbəri böyütmür. Peyğəmbəri olduğu kimi tanıtdırmağımız lazımdır və Quran peyğəmbərimizin əxlaqını tərif eləyib: "İnneke le ala xuluqin azim." Sən həqiqətən böyük əxlaq sahibisən və ümumiyyətlə dini bu ayrıca bir bəlkə də müstəqil bir mövzudur ki, peyğəmbərimizin əxlaqının, peyğəmbərimizin davranışının dinin yayılmasında müstəsna əhəmiyyəti var idi. Yəni din təkcə Quran vasitəsilə təbliğ olunmurdu. Dini təbliğ edən şəxsin yüksək əxlaqi xüsusiyyətlərə malik olması bu dinin yayılmasının ən başlıca amillərindən biri idi. Yəni insanlar ona görə bizim peyğəmbərin dininə bağlanırdılar ki, bayaq Elşad müəllim də qeyd elədi, onun gözəl əxlaqı vardı. Əgər sərt qaba olsaydın, kobud rəftar eləsəydin, insanlar ətrafından dağılışıb gedərdilər. Yəni insanlar onun başına toplaşırdı, məhz bu səbəbdən ki, gözəl əxlaq nümunəsidir. Və əslində bugün din təbliğindən danışırıqsə əgər, məncə bugün din adından danışan insanlar üçün ən gözəl nümunə peyğəmbər ola bilər. Yəni peyğəmbərin dediklərini sadəcə müasir zamanın dilində tanıtdırmaq lazımdır. İnsandırsa əgər bir insan, həqiqətən insanlıq olaraq bir insanın səhvi ola bilər. Məsələn, elə ola bilər ki, Peyğəmbər hətta namazı da qaçırtmış ola bilər. Yəni, bu qaçırtması ilə bağlı, bu onu da nümunə verir, misal verir ki, Allah insanlara göstərir ki, o da bir insandır, o da bir bəşərdir. Bəşər olaraq sizə nümunədir. Yəni, bu günlərim Peyğəmbərin timsalında Peyğəmbəri bu cürə görüb, ondan sonra gələn bəzi insanları da məsumluq, yəni günahsız sifəti ilə insanlara aşılamaq, bu artıq müəyyən məfhumat və xurafata... Mən məzhəbə girmirəm heç, ümumiyyətlə, o xoşlamıram. Şəxslərin məsum olması müəyyən məzhəblərin baxışıdır. Bu Cəfəri məzhəbi belə hesab edir ki, Peyğəmbərdən sonra 12 imam məsumdur. Amma ümumiyyətlə, Qurana zidd olan bir şeydir. Bu doğru bir şey deyil. Çünki fərqli yanaşma ola bilər. Heç bir insan məsum ola bilməz. Mən istəmirəm, burada hansısa məzhəb hədəfi alınsın. Biz ümumiyyətlə təbliğdən danışırıqsa, yəni hansısa bir məzhəbin baxışı ki, Peyğəmbərdən sonra imamlar məsumdur və yaxud Peyğəmbər məsumdur. Mən istəmirəm burada mübahisə predmeti olan məsələlərə toxunaq. Mən mübahisə olan mövzular yox, ümumiyyətlə mən Quranın əsaslarını çatdırmağa çalışıram. Yəni mənim üçün bir dəqiqə məzhəb anlayışı deyil. Mənim üçün əsas Quran-Kərimdə Həc surəsində Allahın bildirdiyi kimi özümü müsəlman adlandırıram. Heç bir məzhəbə də mənsub eləmədən bunları danışıram. Amma digər məsələyə gəldikdə isə ki, məsələn insanların təbliğ eləməyinə bu günlərim həqiqətən müasir dövrümüzdə böyük problemlərlə qarşılaşırıq. Məsələn bu günlərim insanlarımız niyə məhz Azərbaycanda deyil, müəyyən ölkələrdəki olan insanlara, kanallara, deyək ki, pultlarını çevirərək oradakı dinlə bağlı danışan insanlara daha çox baxırlar, onlardan nəsə götürməyə çalışırlar və onlarla bağlı suallar yarandığı zaman deyək ki, başqalarına müraciət edirlər. Niyə? Çünki bunun başqa səbəbləri var. Mən sizə deyim.
Məsələn, yaxşı xatırlayıram ki, elə bir dövr idi ki, insanlar deyirdilər ki, mollalar olmasaydı, həmin dövrün insanları olmasaydı, bugün din güya bizim əlimizə gəlib çatmış olmazdı. Mən tamamilə bu fikrin əleyhinəyim. Çünki əksinə, din bəlkə onsuz gəlmiş olsaydı, insanlara dini çatdırmaq daha asan olardı. Niyə? Çünki onlar artıq Quranı ölülər üçün oxunan kitab halına gətirdilər. Onlar artıq din biznesmenləri kimi ortaya çıxmış insanlar idi. Niyə? Onlar bir peşə halına gətirdilər və həmin o peşələrinə uyğun olaraq müəyyən deyək ki, sövdələşmələr, müəyyən deyək ki, yas məclislərinə qurmalar, müəyyən deyək ki, xətimlər eləməklə pul qazancı halına gətirdilər. Halbuki Quran-ı Kərimdə peyğəmbərlərlə bağlı təbliğ ediləndə peyğəmbərlərin insanlara dediyi ən böyük söz o idi ki, ey insanlar, biz sizlərdən heç bir mənfəət, muz, mükafat gözləmirik. Bunu verəcək olan ancaq Allahdır. Bütün peyğəmbərlərin ortaq fikirlərindən biri budur. Yəni ona görə bu günlərim əfsuslar olsun ki, həmin o insanların təbliği, dırnaq arası deyirəm, nəticəsində bu gün insanlarımız bəzən dini o cürə gördüklərinə görə dinsizliyə üz tuturlar. Yəni çünki onlar Quranı oxumur, Quranın mahiyyətini dərk eləmir və yaxud da Quranın tərcümələrində olan xətalar insanları həqiqətən bəzən dindən soyutmağa çalışır. Bu günlərin məsələn insanların özlərinin, hər hansı bir şəxslərin həccə gedib gəlib adlarının qabağına hacı sözlü dedizdirmələrinin və yaxud da deyək ki, hər hansı bir yerə gedib gəlib müəyyən bir ifadələri özlərinə əlavə etmələri, İslam dini isə bu anlayışı ləğv eləyir. Belə bir şey yoxdur. Yəni ona görə bu günlərin din dili dediyimiz məsələ din dili dəyişməlidir. Biz dindarlığı dini dar çərçivəyə salıb təqdim elədiyimizə görə bu günlərim insanlarımıza dinlə bağlı müəyyən problemlər yaranır. İnsanlarımızı Qurandan uzaqlaşdırır, Quran oxumur, digər məsələlərə daha çox yönəldirik. Digər məsələləri Qurandan sonra ən mötəbər kitablar kimi təqdim eləyib, insanların həqiqətən əsas kitabı olan, Allahın kəlamı olan, Peyğəmbərin təbliğ elədiyi bir kitabdan olmaqdan çıxardıb, insanlara başqa bir möfumat, xurafat yığını olan məsələləri təqdim eləməklə, biz həmin o təbliğ metodunu səhv təqdim edirik. Şamil, bu yaxınlarda İslami saytlarda, dini təbliğ edən saytlarda belə bir məlumat taras gəldim. Küfə məscidinin divarı çatlamışdı, onun şəklini vermişlər. Bildirirlər ki, İmam Sadiq buyurur ki, bu çat başa axıra qədər yana gedib məscid dağılanda, deyəsən məscid divarı dağılanda İmam Mehdi zaman zühur eləyəcək. Səhv eləmirəmsə belə idi məlumat. Bax, bu məlumat sizcə nə qədər səhvdir? Ümumiyyətlə, məlumat araşdırıldı, elə bir çat yaranmayıb hansısa məsciddə. Yəni, ümumiyyətlə, axirə zaman əlamətləri var, müxtəlif hədislərdə qeyd olunur. Yəni, hansısa əlamətlərin baş verməsi, bunun bəziləri mötəbər əlamətlərdir, bəziləri, belə deyək, zəif hədislərdə bu mövzuda çoxdur. Zəif, yəni sənədi mötəbər olmayan hədislər. Təəssüflər olsun ki, bugün nəinki din adından danışanlar insanlara nümunə olmur. Bəzi hallarda, belə deyək, hər baxımdan cəmiyyətin ən tənəzzül eləmiş əxlaqi baxımdan insanları bəzən din haqqında danışır. Bəzi insanlar dindən öz boşluqlarını örtmək üçün, pərdə kimi pərdələmək üçün istifadə edirlər. Yəni, din bəzi insanlar üçün sığınacaq rolunu oynayır ki, insanların dinə olan inamından sui-istifadə edib, özlərinə etibar qazansınlar, gəlir əldə eləsinlər, hansısa bir mənfəət əldə eləsinlər. Təbii ki, bu tip hərəkətlər həm Allah yanında böyük bir günahdır, həm də cəmiyyətdə insanların və dinin bəzən, dini dəyərlərin hörmətdən düşməsinə gətirib çıxarır. Ona görə də din adından danışan insanlar ilk növbədə dini əməli şəkildə yaşatmalıdırlar. İnsanlar onlara baxdıqda danışdığı sözlərin ilk növbədə əməllərində təzahürünü görməlidirlər. Və son olaraq bu hədisi deyim, yəni bu mövzu ilə bağlı, ki insanları bizə doğru dilinizlə deyil əməlinizlə dəvət edin. Bəzən heç sözə ehtiyac olmur. İnsan gözəl bir əxlaqi nümunə göstərməklə insanları müsbət mənəvi dəyərlərə dəvət edə bilər. Ümumiyyətlə, bilirsiniz, biz danışdığımız məsələlər bir dəfə ümumi məsələlərdir, ümumi danışırıq ki, belə olmağa daha gözəldir. Amma bilirsiniz, bunu biraz konkretləşdirmək lazımdır. Mənim dediyim, o bax, o Küfə məscidi ilə bağlı xəbər var idi. O tipli yəni, xəbərlərin yayılması insanlara necə təsir eləyir? Yəni, bu hansı məntiqlə izah edə bilərsiniz? Bunun hansısa bir məntiqi var? Hansısa bir məntiqi izahı var bunun? Yəni, burada məntiq yoxdur artıq. Yəni, sadəcə o deyil. Azərbaycanın özündə, məsələn, əli ayağı deyilən bir pir var, ziyarətgah var. Əli heç ömründə bircə dəfə Azərbaycanda olmayıb. Və yaxud da olsaydı belə, bəyəm daşın üzərində basanda ayağı orada qalırdı. Yəni bu anlayışla insanlara çatdırmaq olar. Bu günlər məsələn Xızır Zində piri deyirlər var. Güya deyir Xızır peyğəmbər gəlib daşı kəsibdi, doğrayıbdı, neyinibdi. Peyğəmbərlərin göndəriş məqsədi daş kəsmək deyil ki. Beyləqanda Cərcis peyğəmbər piri var.
Cəmaat gedir ora. Özüm gedib şahid olmuşam. Yəni insanlar orada hansı bir yabırçılığı eləyirlər. Təsəvvür eləyin. Bunu araşdıranda görürsünüz ki, o adda bir peyğəmbər adı nə Quran-ı Kərimdə, nə də hədislərdə yoxdur. Bəs bu nədir? Araşdırırsan ki, bu heç demə Georgius adlı bir xristiyanın gəlib Azərbaycanda həmin ərazidə xristiyanlığı yayması ilə bağlı olan bir şeydir. Sufi pirləri də olub Azərbaycanda. Bu məsələdə qarışdırılır. İlan piri var, nə bilim, nə pirləri var, o qədər şey var. İslamda kör-körənə təqlidçilik haramdır. Olmaz. İnsan axtarmalıdır, araşdırmalıdır. Baxın, mən bir çox Avropa ölkələrində, Qərb ölkələrində, İslam ölkələrində olmuşam. Təsəvvür eləyin, mən orada Avropa ölkəsində və yaxud da deyək ki, Amerikada İslamı qəbul edən insanların necə daha səmimi, necə araşdırıb məntiqə əsasən qəbul elədiklərini şahid olmuşam. Sizə adicə bir misal verim. Məsələn, indi hal-hazırda da yaşayan məşhur İslamı qəbul edən adamlardan Cat Stevens var. İngiltərədə İslamı qəbul edib məşhur müğənnilərdən biri idi. Məsələn, onun özünün etirafı var ki, deyir ki, mən yaxşı ki İslamı Qurani Kərimdən öyrənərək qəbul elədim. Müslümanların halına baxsaydım bəlkə də bu gün müsəlman olmazdım deyir. İslamı düzgün çatdırmaq lazımdır. Hər kəsin başa düşəcəyi dildə, asan dildə. Yəni bu günlərim mollalıq kimi gedib hardasa biraz İslamı bilirsiniz necə? Oturub belə çox passiv, belə danışmaqla olmaz. Çünki İslam dini bilirsiniz necədir? Canlı dindir, dinamik dildir. İslam hüququ ilə bağlı bir araşdırma aparılmışdı 1938-ci ildə. İslam hüququnun, müasir hüququn əsaslarından birisi olması ilə bağlı gətirilən layihə anlaşmasında belə deyilirdi ki, İslam dini həqiqətən dinamikdir, İslam hüququ müasir hüququn əsaslarından biridir və inkişafa əlverişlidir. Qurani Kərimi biz nə etmişik? Təsəvvürün ölüyə oxunan bir kitab halına gətirmişik. Halbuki Quran həyat kitabıdır. Dirilər üçün olan bir kitabdır. Dirilərin anlayıb özlərini başa düşəcəyi bir hala olmalıdır. Son vaxtlar Qurana bu münasibət xeyli dəyişir. Bəli, dəyişir Allah şükür. Artıq məsələn təbliğ metodları nədir? Əgər internet resursları varsa, ondan istifadə eləməlisən. Sosial şəbəkələr varsa, ondan gözə istifadə eləməlisən. Bu gün televiziya efiri və yaxud da deyək ki, yazılı mətbuat varsa, bütün bunlardan insanların başa düşəcəyi doğru şəkildə istifadə eləməlisən. İnsanların anlayacağı, istifadə edə biləcəyi bütün metodlardan Allahın bildirdiyi şəkildə cihad eləmək, yəni cəhd eləyib insanlara çatdırmaq lazımdır. Şahim əlim, bax, namaz qılmaqla bağlı məsləhət verən bir nəfər deyirdi ki, dəstəmaz alarkən, dəstəmaza niyyət eləyərkən əlinin üstündə hətta bir su damcısı belə olmamalıdır. Yəni, insanlara bu cür məsləhət vermək, yaxud hicab geyinən bir qadın, bir neçə dəfə ona belə deyiblər ki, sənin yubqan çox gödəkdir, yerlə sürünməlidir də, belə deyək ki, ayağın ancaq görsənməlidir. O da buna etiraz eləyirdi, istər-istəməz ki, yəni bu dərəcədə də olmaz. Bax, sizcə belə şeylər İslamdan insanları çəkindirirmi? Yəni, bir söz, əvvəla bunu da deyim ki, yəni biz çox tənqid edirik, müsbət tərəflər də var. Bugün şükür Allaha da artıq insanlar anlayır ki, Quran ölülər üçün gəlməyib. Bu artıq Qurana münasibətdə dəyişikliklər var. Gənclər içində, ziyalıların içində dinə maraq artıb. Gənclərin, inanclı insanların ziyalılaşmasının qismən də olsa şahid oluruq. Ziyalıların dinə marağının artmasının şahid oluruq. Yəni, bu pozitiv, müsbət dəyişikliklər də var bu məsələlərdə. Eyni zamanda da xurafat da var, belə deyək, ifrat yanaşmalar var dinə. Tutaq ki, şəriət məsələsi siz dediyinizlə bağlı, dəstəmazdan öncə əlin quru olması vacib deyil. Yəni, orada bir su damcısı da olmamalıdır. Belə bir hökum yoxdur şəriətimizdə. Və yaxud da hicab təbii ki, Qurani Kərimin hökmüdür və əl və üzdən başqa insanın bədən, qadının bədən üzvləri örtülməlidir. Amma da paltarın yerinə sürünməsi, belə bir hökum yoxdur bizim dinimizdə. Yəni, əl və üzdən başqa bədən üzvlərinin örtülməsi, amma onu hansısa tərzdə eləmək olar. Yəni, İslam geyim forması müəyyən eləmir insanlara. Ki, məsələn, filan formada geyinməlidir. İslam ümumi əxlaqi, mənəvi çərçivələr təyin edir. O çərçivələrə riayət eləməlidir insan. Bəzən biz əlavə edirik, nəyəsə, belə deyək, insanlara qadağan eləməkdən sanki zövq alırıq. Təbii ki, dində qadağalar var. Bəzən məhdudiyyət azadlığın müqəddirəsi olur. İnsan nədəsə istəklərinə məhdudiyyət qoymasa, həqiqi azadlığa qovuşa bilməz. Təbii ki, tam azadlığın yolu məhdudiyyətdən keçir. Amma ifrat dərəcədə halalı haram eləmək, Quranda da bu məntiq var ki, halalı haram eləmək, insanlarla belə deyək, acıqlı dildə danışmaq, insanları məhrum eləməkdən zövq almaq bu yanlış yanaşmadır. Sonuncu sualımı verin, bundan da bitirək müzakirəni. İslamı müasirləşməsi barədə nə deyə bilərsiniz? İslam müasirləşə bilərmi? Daha
müasirliyə uyğunlaşıb insanları daha çox ətrafına yığmaq üçün belə bir şeyə. Heç zaman dəyişməyən təməl dəyərlər var. Məsələn, yalan hansı zamanda yaşamağımızdan asılı olmayaraq yalandır. Yəni pisliyi aydındır. Zaman keçdikcə bəzi dəyişməz sabit dəyərlər var ki, onlar dəyişilmir. Amma eyni zamanda dinin bir sıra hökmləri var ki, bir çox hökmlər var ki, onlar zaman keçdikcə dəyişə bilər. Yəni, müasir zamanın tələblərinə uyğun ola bilər. Din mahiyyət etibarından zamana uyğunlaşır. Çünki Allah tərəfindən nazil edilib və Allah bütün zamanlara hakimdir deyə istənilən zaman üçün bu din, dinin hökmləri uyğunlaşa bilər. Müasir sözü bizim yaşadığımız dövrlə əlaqəlidir. Məsələn, Quran-ı Kərim gəlib 7-ci əsrdə. 7-ci əsrinə görə müasir Quran olubdur, müasir din olubdur. 8-ci əsr, 9-cu əsrə görə həmişə müasirdir. Günümüzə görə də müasirdir və gələcəkdə də bizdən sonra da olacaq müasir. Yəni, biz nə qədər geridə qalmış olsaq da artıq. Çünki dində geriyə getmək olmur. Müsəlmanların özlərinin elədiklərində ya inkişaf eləmək, ya da qarşıya getmək, ya inkişaf olur, ya da geridə qalmış olur. Ona görə dinlə bağlı belə bir problem yoxdur. Problem sadəcə olaraq insanların onu düzgün şəkildə anlayıb, qavrayıb, yaşaması və yaşatması ilə bağlıdır. Ona görə də sözümü bir şeylə qurtarmaq istəyirəm. Peyğəmbərimiz buyurur ki, çətinləşdirməyin, asanlaşdırın. Nifrət etdirməyin, sevdirin. Ona görə də baxın, Quran-ı Kerim Bismillahirrahmanirrahim ilə başlayır. Şəfqətli, mərhəmətli olan Allahın adı ilə, qəhhar və cabbar olan Allahın adı ilə deyir. Ona görə də biz şəfqət və mərhəmət dinini, sevgi dinini İslamı insanlara düzgün şəkildə anlayacaqları formada və həqiqətən məntiqi əsasları ilə Quran-ı Kerimə və səhih hədislərə əsaslanaraq çatdırmalıyıq. Onda həqiqətən insanlar tərəfindən qəbul ediləcək, yaşanılacaq və həyatımıza bir proyektor olaraq davam edəcək. Çox sağ olun, təşəkkür edirəm. Qonaqlarımız ilahiyyatçı Şahin Həsənli və dini ekspert Erşad Mirə idi. Sağ olun.